Aprelin 10-da Gəncliyə Yardım Fondunda Çanaqqala Savaşının 100 illiyi ilə bağlı tədbir keçirildi. Azərbaycan və Türkiyə vətəndaşları bu günlərdə Çanaqqala Savaşının 100 illiyini qeyd edirlər. Xocalı soyqırımını tanıtma İctimai Birliyinin fəalları da aprelin 10-da Gəncliyə Yardım Fondunun iclasında Çanaqqala şəhidlərini yad etdilər. Tədbiri giriş sözü ilə Xocalı Soyqırımını Tanıtma İctimai Birliyinin sədri müharibə veteranı Şamil Sabirovla açdı. Azərbaycan və Türkiyənin dövlət himnləri səsləndi. Hər iki dövlətin azadlığı, müstəqilliyi uğrunda şəhid olanların əziz xatirələri bir dəqiqəli sükutla yad edildi. Tədbirdə Azərbaycan Respublikası Prezident Administrasiyasının əməkdaşı Rasim Mirzəyev, Türkiyə Cumhuriyyəti Böyük Elçiliyinin mətbuat məsələləri üzrə müşaviri Hamid Karadeniz, Yeni Yurt Sosial İnkişaf İctimai Birliyinin sədri Mahirə Əsədova və digərləri iştirak edirdilər. Çıxış edənlər Çanaqqala zəfərinin Türkiyə dövlətinin həyatında oynadığı mühüm roldan danışdılar. Şair və məktəblilərin infasında vətənə, torpağa həsr edilən şeirlər səsləndi. Uşaq yaşlarımdan Türkiyə dövlətinə, Türkiyə qarşı həmişə mənim münasibətim yaxşı olub. Sadəcə olaraq kitablarda bir cür yazılırdı, həyat başqa cür idi. Biz Çanaqqala savaşını Qarabağda tətbiq olunmasını arzulayırıq və bu ümidlə də yaşayırıq. Buna görə də oradan öyrənməli çox şey var. Bu baxımdan biz belə bir tədbiri keçirməyə qərara gəldik ki, ən azından şəhidlərimiz yad olunsun, Çanaqqala şəhidləri yad olunsun, gəncliyimiz, ictimaiyyət nümayəndələri bir daha xatırlasınlar o günləri və eyni zamanda da gələcək qələbəmiz üçün bir stimul olsun. Bu baxımdan da Xocalı Soyqırım Tanıtma İctimai Birliyi belə bir tədbirin keçirməsinə qərar verdi. Fürsətdən istifadə edib bu yeri bizə təmənnasız olaraq vermiş Gəncliyə Yardım Fondunun rəhbərliyinə təşəkkürümü bildirirəm. Doğrudan da həqiqətən də o həm kədər paylaşanda, həm sevinç paylaşanda çox gözəl olur, çox yaxşı olur və arzu edirəm ki, inşallah gələcək tədbirlərimizin birində də inşallah biz Qarabağın işğaldan azad olmasına bağlı bir tədbir keçirib inşallah xalqımızı, ictimaiyyəti sevindirək.